Bakıdakı 117 sayılı bağçadan direktorun uşaqlar üçün ayrılmış ərzağı oğurladığı iddia olunur. Kütləvi informasiya vasitələrində verilən məlumata görə görüntülərdə bağça ətrafındakı hündür mərtəbəli binadan direktorun qanunsuz əməli aydın şəkildə görülür. Bir neçə şəxs tərəfindən bağçadakı ərzaq maşınların bağaj hissəsinə yığılaraq aparılır. Bağça direktorunun ərzağı evinə apardığı iddia olunur. Qeyd edək ki, sözgedən bağçanın direktoru Solmaz Hacıyeva zaman-zaman mətbuat səhifələrində özünə yer etməyi bacarır. Son olaraq pandemiya dövründə direktorun bağça çalışanlarını işdən çıxardığı iddia edilmişdi. Direktorun ərzaqları bağçadan çıxarmasını özündə əks etdirən görüntüləri təqdim edirik.